Salam əziz xanımlar, dəri qaşınması, cinsiyyət dodaqlarında olan qaşınma ən çox rast gəldiyimiz suallar, xanımların müraciət etməyə dəri də bu yönümdə bəzən olur. Və ən çox eşitdiyimiz söz, məndə göbələk var, göbələyə görə qaşınma olur. Və bunu bir yaxma analizi verirlər uşaqlıq yolundan, kandida göbələkləri aşkar olunur və diagnoz qoyulur ki, göbələk var. Göbələk, onu qeyd edim ki, uşaq yolunun normal mikroflorasında ola bilən bir deyək, bakteriya, infeksiyadır belə deyək. Bir göbələk qaşınma vermir, onu baxmaq lazımdır, klinik olaraq müayinə zamanı aydınlaşdırmaq lazımdır və cinsiyyət dodaqlarını müayinə eləmək lazımdır. Bəzən bu xanımdan müayinə edirəm, cinsiyyət dodaqlarında rekoplagiya dediyimiz dəri rənginin dəyişməsi, çartlaması, qurunması, ağarması, belə bir əlamətlər izlənir dediyim xəstəlikdə onunla əlaqədar olan bir qaşınmadır. Amma pasient deyir, məndə göbələk var, uzun illərdir müalicə edir və dayanmadan mazilərdən istifadə edir. Və bugünkü gündə əslində qalında dərinin vəziyyəti çox ürək açan deyil, xərçəng deyil, sadəcə bunun vaxtında müalicə eləmək lazımdır. Bəzən olur ki, cinsiyyət dodaqları dərisinin cərrahi əməliyyatını da təklif edirik. Orada da sual yaranır ki, doktor nəyə görə? Bəli, bəzən cərrahi əməliyyatla da bundan qurtuluruq belə deyək. Baxın, sizin qaşınma kimi, göbələk kimi baxdığınız yüngül bir patologiyanın, baxın ki, cərrahi əməliyyata qədər olan bir yolu var. Ona görə hər bir qaşınma göbələkdən olmur. Dəri xəstəliklərindən də olur. Bəzən ümumi orqanizmin bir hər hansı bir mübadilə pozğunluğu nəticəsində də yarana bilər. Ona görə mütləq həkimlər qoy bu diaqnozu qoysun. Öz başına diaqnozlar qoymaq, bir yaxma analizi verib göbələk çıxdıqdan sonra aptekdən göbələk əleyhinə dərmanların, şamların istifadəsi düzgün deyil. Çünki prosesi daha da dərinləşdirirsiniz. Ona görə bizim videolarımıza bir daha qeyd edirəm, diqqətlə qulaq asın. Bax, bu video dəri qaşınması, cinsiyyət dodaqlarında qaşınması olan xanımlar üçün gəlsin. Qulaq asın, belə bir probleminiz varsa, differensial diagnostika deyilən bir anlayış var. Yəni, xəstəliklərin, bir çox xəstəliyin eyni əlaməti ola bilər, amma o hansı xəstəliyə aiddir, ayırtmaq həkimin işidir, sizlərin yox. Ona görə doğru, düzgün ünvana müraciət edəcəksiniz. Hər kəsə sağlam olmaq arzu edirəm.